Yığdın bu dünyanın malın dövlətin, əllini keçirdin yüzə nə qaldı? Əyaq getdi, əl gətirdi, diş yedi, baxmaqdan safayı gözə nə qaldı? İpək tora həlqə salma dəmirdən, ölüm haqdır, çıxmaq olmaz əmirdən. Aydır, gündür, gəlib keçir ömürdən, tələsirik görən yazənə qaldı. Havaya baxıram, hava məxsusdur. Gəzdiyim oylaqlar yadıma düşdü. Bir gün eşidərsiz, alı da köçdü. Sındı telli sazım, təzənə qaldı. Aşıqlama bildiyin kimi demək, Göyçü mahallının Basarkeçər rayonunun Yarpızı kəndindən anadan olur. Özə böyük dərin ustad idi. Mənim ustadım idi, həm daim idi. Aşıq mən Azərbaycanın dövlət kitablarına, jurnalistlərinə onun nə qədər kitablar dəstan verib. Böyük ustad idi. Neçə dənə şagirdlər olub. Göyçə mahalında görkəmli aşıq, aşıq Fətullanı, aşıq Hacını, aşıq Orucu, o cümlədən məni, aşıq Əsrail ustadımız olub. Çox böyük, dərin ustad. Demək, 80 neçə yaşında dünyasını dəyişir. Aşıq Ali deyirdi, mənim yanımda söhbət eləyirdi, deyirdi, o qədər iti, çıvıraq, deyirdi, hərəkət eləyirdi ki, aşıq Ali doğrudur, nə qədər ki, O vaxtı da otaqlar yox, məclislər hamısı toylalardan, pəyələrdən keçirilərmiş. Corabı geyinərdi deyək, o qədər istil hərəkət eləyirdi ki, sabahı etə baxanda görürdün ki, şıxlaşa nə qədər devran idi. Aşıq alın, əyğın coraflardır, yeyilib gedirdi, bircə corabın boğazlıqları qalıb. Elə hərəkət eləyirdi, elə böyük istəyir. Özü də nə qədər ki, dəstanlar desən, Nə qədər sözlər desən, Aşıq Alıda yox sözü yox idi ki, deyək ki, bu dəstanı mən bilmirəm, bu dəstanı kimdən eşidim. Yox, Aşıq Alı bütün dəstanları, o vaxtı havaların 72 dənə qədimi havalar idi, saz havaları. Onun hamısını deyir, bir-bir o sıxəmmər eləyərmiş. Aşıq Alı doğrudan da böyük bir istad olub. Allah onların hamısına rəhmət eləsin. Onları ki, yad eləyən insanlar, sizin kimi, Aşıq Elbrus kimi insanlar onu ki, yad eləyir, onu misal üçün yada salır, onun sözlərinə, onun ustadlığına qulaq asır, sizə də Allah can sağlığı versin ki, doğrudan elə ustadları yaddan çıxartmaq olmaz. Ustadların hamısına rəhmət, onları da eldə, xalqimizdə, gələcək insanlara, gələcək nəsillərə tanıtmaq üçün Sizin kimi gənc aşıqlara. Sağ ol İsrail dayı. Sağ ol İsrail dayı. Sağ ol. Ustadlarımıza rəhmət, sizə can sağlığı. Sağ ol.